Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sənan Əhmədovun şəhid qardaşı Səbuhu Əhmədovun hərbi xidmət yerini dəyişmək üçün bankdan kredit götürərək rüşvət verməsi barədə fikirlərini əks olunduğu sosial şəbəkələrdə yayılmış videoya, həmçinin sonradan həmin cinayət xarakterli məlumatların təksib edilməsi ilə bağlı səsləndirdiyi fikirlərin qeydə alındığı digər video cəmiyyətdə bir mənalı qarşılanmadı. Bəs həmin görüntüləri kim çəkib? Bu və digər qaranlıq məqamlara Baku TV-nin hazırladığı sujetdə qazi, jurnalist Rey Kərimoğlu aydınlıq gətirib. O, üzbəyüz verilişində maraqlı faktlara toxunub. Daha ətraflı sujetdə.